ərazisində 800-dən bir qədər artıq şəxs müraciət etmişlər üçün 850 nəfər. Amma 431 nəfər barəsində ölkə başçı tərəfindən əfv sərəncamı daxil edildi və demək olar ki, 50%. Əgər göstəriciyə baxsaq, amma bu əfin həm də özəlliklərdən biri ondan ibarət ki, 431 nəfər cəzadan azad edildi, onların 399 nəfər azadlıqdan məhrum etmə cəzasından, amma 3 nəfər ömürlük azadlıqdan məhrum etmə cəzası müxtəlif müddətlərə, müddətli azadlıqdan məhrum etmə cəzasından əvəzləndi. Onlar arasında 36 nəfər qadındır, 25 nəfər azadlıqdan məhrum etmə cəzasından məhrum olmuş qadınlardır və ən vacib məsələ ondan ibarət ki, ən diqqəti cəlb edir, 52 nəfər müxtəlif siyahilərdə olan şəxs azadlıqdan məhrum etmə cəzasının qalan hissəsindən azad edildi və orada həm jurnalistlər var, blogerlər var, həm siyasi fəallar vardır. Eyni zamanda Nardaran hadisələrində, Quba Xaçmaz hadisələrində, İsmaili hadisələrində, Masallı hadisələrində olan şəxslərin adları vardır. Eyni zamanda Səid Dadaşovun dəstəsi belə bir adlı şərti olaraq deyirlər, buradan vardır. Yəni, bütövlükdə bu bir daha onu göstərdik ki, ölkə başçısı kimin nə düşünməsindən, necə, hansı mövqədə olmasının nasıl olaraq hər kəs üçün bu əf müstəsna hüquq olan konstitusiyanın hüququndan istifadə edir, onları bağışlayır və hesab edirəm ki, bu yalnız alqışlamaq lazımdır belə. Çünki insanlar azadlığa çıxır. Bizə Novruz bayramı ərəfəsində, Novruz bayramı həm də barış sülh bayramıdır. Belə bir də ailələri minlərlə insanı sevindirmək bu çox böyük bir nemətdir. Və ən əsası da onlar azadlıq bu dəyərə qovuşurlar. Ümid edirəm ki, artıq bundan sonraki prosesləri daha uğurla həyata keçirəcəklər, özlərinin, ailələrinə yaxın, yaxınlığında olacaqlar, sevdikləri ilə bərabər olacaqlar və öz həyatlarını yenidən qurmaq imkanları, şansları əldə edirlər. Bu şanslardan da yetərincə istifadə edəcəklər, düşünürəm. Hər birinin azadlığa çıxan hər birisi təbrik edirəm və uğurlar arzulayıram. Əməmət Bey, bir dənə sual. Yəni, dediyiniz siyahilərdə adı olan Seymur Həzi və Asif Yusufin cəzasının bitməsinə az qalıb. Haradasa 5-6 ay. Həmin adamların adı siyahıya daxil etmiş kim ki, prezidentə təqdim olunan siyahıya? Bilirsiniz, prezidentə tövsiyə xarakterli qərarıdır prezidentin. Biz Ümumiyyət Əfv Komissiyası yekun qərar qəbul etmək səlahiyyətinə malikdir. O yalnız müraciətlər və vəsadətlərlə bağlı tövsiyə xarakterli qərarlar qəbul edir. Amma son nəticədə ölkə başçı tərəfindən şəxslərin adları əfv siyahısına salınaraq sərəncam imzalanır və yeri gəlmişək qeyd edim ki, ümumiyyətlə əfv siyahısında hətta əfv komissiyası tərəfində belə deyək ki, mən baxıram, prezident tərəfindən çoxsaylı insanların adları əlavə edilmişdir. Biz baxırıq orada müzakirələrdə, çünki bilirsiniz, əfv birbaşa hüquqdur. Prezidentin vəzifəsi və o istənilən şəxsi siyahısına daxil edə bilər, cənab prezident daxil edə bilər.